Bəs valideynlərin laqeydliyi nə ilə nəticələnir? Artıq bilirik ki, laqeydlik, diqqətsizlik faciələrə, bədbəxt hadisələrə yol açır. Unutmaq olmaz ki, indi anadan gəlmə, bəzi xəstəliklərlə anadan olan körpələr də az deyil. Bu, uşaqlara bir balaca valideyn laqeydliyi yetər ki, həyatları alt-üst olsun. Düzdür, bəzi valideynlər də az əziyyət çəkmir sonradan, amma nə yaxşı olar əgər bəri başdan valideynlər işlərini möhkəm tutarsa. Əməkdaşımız Nərgiz Tahirova bu mövzuya nəzər salıb baxaq. Havaların tez-tez dəyişməsi ilk növbədə mövsümü xəstəliklərin geniş vüsət almasına şərait yaradır. Nəzərə alsaq ki, körpələrin və uşaqların immuniteti böyüklərə baxdıqda daha zəifdir. Bu səbəbdən xəstəliklərə uşaqlar daha həssasdır deyə bilərik. Valideynlər deyir ki, uşaqlarını mövsümü xəstəliklərdən qorumaq üçün ev şəraitində olan vasitələrdən istifadə edirlər. Ən çox qripa tutulur, başqa heç bir problemlər olmur. Ondakı elə bəzi vitaminlərlə onu sağaldıram. Azərbaycanda uşaqlar arasında xəstəliklərin səviyyəsi müəyyənləşib. Bu barədə Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru Azərbaycanın baş pediatri Nəsib Quliyev Aynəspresə bildirib. Onun sözlərinə görə 1992-ci ildə hər doğulan 1000 uşaqdan 30 nəfəri tələf olurdusa, indi bu rəqəm 10,2%-ə qədər azalıb. Ötən il müayinədən keçirilən 2 milyon 600 minə qədər uşaqdan 657 min az yaşlının səhhətində müəyyən problemlər olub. Hazırda Azərbaycanda uşaqlar arasında tənəffüs yollarının xəstəlikləri daha çox yayılıb. İkinci yerdə çağlıq dövründə olan xəstəliklərdir. Əvvəllər ikinci yerdə yoluxucu xəstəliklər idi. Ona görə də valideynlər uşaqları hər il müayinədən keçirməlidirlər. Həkimlər deyir ki, son zamanlar dünyaya gələn hər 10 uşaqdan 9-u bətin daxili dövrdə oksigen aclığı keçirir. Bu ilk növbədə valideynin hamiləliyinin hər hansı gedişinin ağırlaşması ilə əlaqədar ananın özünün təmiz oksigenlə zənginləşdirilmiş havada ilə nəfəs almaması, havada çox gəzməməsi ilə əlaqədardır. Bu çirklənmiş hava ilə, oksigenlə kasıb olan hava ilə nəfəs alan valideynlən anadan da doğulan uşaqlar hipoksigen sefalopatiyaya səbəb olurlar. Yəni, artıq onlar hipoksigen sefalopatiyaya ilə doğulmuş olurlar. Həmçinin həkimlər bildirir ki, yeni doğulmuş uşaqlarda hərarətin yüksək olması da nəzərə çarpır. Bu səbəbdən valideynlər səhvən müxtəlif xəstəliklərdən şübhələnirlər. Əgər uşaq havalar soyuq keçməsi ilə qədər qalın geyindirilir, müxtəlif istilik sistemləri istifadə olunur evdə, bəzən normadan artıq otaq qızdırıldıqda və yaxud uşağın üstü örtüldükdə bu zaman uşağın bədən temperaturu yüksələ bilir və bu heç də uşağın hər hansı bir infeksiya, virusa yoluxması demək deyil. Nəzərə alsaq ki, yaxın günlərdə sinoptiklər havaların soyuyacağını proqnozlaşdırır. Bu səbəbdən analar həm özlərini, həm də uşaqlarını dəyişkən hava şəraitində mövsümü xəstəliklərdən qorumağa çalışsalar yaxşı olar.